bugünkü qonağımız heykəltaraş rəssam Asif Həsənovdur. Heykəltaraşları insanlar niyə tanımırlar? Deyiblər onu, amma irad tutublar. Belə bir deyim var ki, insanın gördüyü işlər görmədiklərinin yanında heç müqavimindədir. Hər bir sənətkar deyir ki, mən ən yaxşı mələ yaratmamışam. Doğrudan elə. Asim, bu sizin işlərə oxşamır. Axırdan başlayacaq, sonra gedib çıxarır ora. Müəyyən qədər sizin də fantaziyanız var bu simalarda. Olmalı, tələbəm gəlir, baxırdım, portreti oxşadırdım. Bəlkə də onun nələsidir. Bizi kimi profesionallar olmağı yaxşıdır ki, bu heykəldən uzaq adamlar bu heykələ girişməsinlər.